Yeniyetmələrin 11-ci Respublika oyunları proqramına daxil olan sərbəst güləş üzrə zona birinciliyi Xaçmaz Olimpiya İdman kompleksində keçirilir. Yarışlarda 13-15 yaşlı idmançılar 15 çəkidə qüvvəsini sınayır. Turnirdə Respublikanın müxtəlif uşaq gənclər idman məktəbi, cəmiyyət, klub və Olimpiya İdman komplekslərinin komandaları iştirak edir. Yarışda 14 komanda tərkibində 123 idmançı mübarizə aparır. Xızını təmsil edirəm. Bundan əvvəlki yarışlarda, Respublika turnirlərində birinci, ikinci, üçüncü yerləri də tutmuşam. İndiki yarışımız ona yarışıdır, Xaçmazdakı. Burada da ki, rəqibimi asanlıqla udmuşam və qabaqdan gələn rəqiblərimi gözləyirəm. Sumqayıtda müxtəlif yarışlarda iştirak eləmişəm. Yaxşı nəticələrim də olub və bugün Xaçmaz rayonunda zona birinciliyini keçirdirik və ilk görüşümü keçirdim və qalib gəldim və indi ilk öndəki rəqibimi tezliklə gözləyirəm və inanıram ki, yaxşı nəticə əldə edəcəm. Gənclər və İdman Nazirliyinin təqvim planına əsasən yarışlar Xaçmazla yanaşı, Cəlləbad və İsmayıllıda keçirilir. Məqsəd odur ki, bu yeniyetmələri seçim eləyək, o qalibləri təlim məşqə toplayaq və yığma komandamızı Avropa birinciliyinə göndərək. İki günlük turnirdə qalib gələn idmançılar aprelin sonları Balakəndə keçiriləcək final mərhəsinə vəsiqə qazanacaq. Final yarışlarının qalibləri isə may ayında Serbiyanın ev sahibliyi edəcəyi yeniyetmələrin Avropa birinciliyinə yollanacaq. Elmar Əbülfətoğlu, Sahib Məmmədov, Xaçmaz.